Bakıda və Abşeron yarımadasında sabah hava şəraitinin ara bir yağıntı olacağı, bəzi yerlərdə qar yağacağı gözlənilir. Ekoloji və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeoroloji Xidmətindən bildirilib ki, ayrı-ayrı yerlərdə intensivləşəcəyi ehtimalı var. Mülayim şimal-qərb küləyi əsəcək, havanın temperaturu gecə 2 dərəcə şaxtadan 2 dərəcədək isti, gündüz 3-6 dərəcə isti olacaq. Bakıda gecə 1 dərəcə şaxtadan 1 dərəcədək isti, gündüz 3-5 dərəcə isti olacaq. Azərbaycanın rayonlarında havanın bəzi yerlərdə ara bir yağıntılı olacağı, qar yağacağı, duman olacağı gözlənilir. Ayrı-ayrı yerlərdə intensiv olacağı ehtimalı var. Qərb küləyi ayrı-ayrı yerlərdə ara bir güclənəcək. Havanın temperaturu gecə 4 dərəcə şaxtadan 1 dərəcədək isti, gündüz 3-7 dərəcə isti, dağlarda gecə 8-13 dərəcə şaxta, yüksək dağlıq ərazilərdə 15-20 dərəcə şaxta, gündüz 2-7 dərəcə şaxta olacaq. Dağlıq və dağətəyi rayonlarda yolların buz bağlayacağı ehtimalı var. Prezident İlham Əliyev Azərbaycanda 2022-ci il üçün ehtiyac meyarının həddi haqqında qanunu imzalayıb. Oxu24.com xəbər verir ki, ünvanlı dövlət sosial yardımının təyin edilməsi məqsədi ilə 2022-ci il üçün ehtiyac meyarının həddi 200 manat məbləğində təsdiq edilib.